Rusiya Qaradənizdə Ukraynalı əsgərləri daşıyan Amerika istehsalı olan kateri vurduqlarını açıqlayıb. Ukraynanın müdafiə naziri Aleksey Reznikov isə Rusiya-Ukrayna müharibəsinin uzun müddətli ola biləcəyini deyib. Çünki düşmən güclü və xaindir. Bizi hələ də ağrılı itkilər gözləyir deyə nazir vurğulayıb. Rusiya-Ukrayna müharibəsi Ukrayna prezidenti Vladimir Zelenskinin Serbiyalı həmkarı Aleksandr Vučić ilə Afinada baş tutan görüşündə müzakirə olunub. Vučić ölkəsinin Ukraynanın ərazi bütövlüyünə hörmətlə yanaşdığını deyib. Zelenski isə Vučić ilə görüşü açıq və faydalı adlandırıb. Yeri gəlmişkən, Avropa İttifaqı Ukraynaya əlavə 1,5 milyard avro yardım ayırıb. Bu barədə Avropa Komissiyasının sədri Ursula von der Leyen məlumat verib. O, Ukraynaya dəstəyin davam etdiriləcəyini qeyd edib.